Vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Hal-hazırda Azərsun şirkətinin baş ofisinin qarşısındayam. Elvin Zeynalov adlı vətəndaşın hüquqları pozulub bu şirkət tərəfindən. Bu şirkətin nəzdində olan Almarket tərəfindən hüquqları pozulubdur. İndi özü ətraflı bu haqda məlumat verəcək. Yayımı izləyin və paylaşın. Buyurun Elvin bəy, özünüzü təqdim edin bir daha. Salamlar, vaxtınız xeyir. Adım Zeynalov Elvin Elçinoğludur. 2017-ci ildin oktyabr ayında vaxtilə Sərfəli Market kimi başlamış, daha sonra Almarket MMC kimi davam edən Şəbəkə Marketdə müdür müavini kimi işləməyə başlamışam. Elə həmin ilin oktyabrında, belə deyək, həmin ilin dekabr ayında mağaza müdürü vəzifəsində təyin olmuşam. Problemlər də demək olar ki, elə o vaxtdan başladı. Dekabr ayının, belə deyək də, birindən mağaza müdürü işləmişəm və düz 2018-ci ilin İyun ayına kimi 7 ay mənim əmək haqqım kəsilibdir. Hamısının sübutları baxın burada var. Mənə 700 manat əmək haqqı verməyinə baxmayaraq mənə 500 manat verilirdi. Və hər dəfəsində də müraciət edirdim ki, bəs əksik məbləğ verilmir deyə köçəcək. Müxtəlif bəhanələr gətirdilər. Bəs yeni açılmışıq, proyekt belədir, dükkanın alveri zəifdir. Əslində o doğru bir şey deyil. Amma rəsmi olaraq əmək haqqı 700 manat idi. Bəli, 700 manat olmalı idi, lakin 500 manat verirlər mənə. Hamısında çıxarışları, hamısının sübutları burada var. Hamısı mövcuddur. Oktyabr ayından düz iyul ayına kimi, hətta ilin axırına kimi məndə çıxarışlarım hamısı da var. Hələ də lazımdır müraciət edə bilərəm. Yoxlanılsa, həqiqətən görünəcək ki, bunların hamısı doğrudur, heç bir yalan deyil. Mağazanın alveri zəifdir. Əslində, bir də demək istəyirəm, o əsas deyil. Çünki əgər bir şəxs bir vəzifəyə təyin olunursa, həmin vəzifəni icra etdiyinə görə məvacibin almalıdır. Yəni, bəhanə deyirlər ki, sənin sınav müddətini başa düşdün, 1 ay, 2 ay sınav müddəti, 7 ay sınav müddəti olmur axı. 2018-ci ilin yanvar, fevral, mart, düz iyun ayına kimi belə də davam elədi. Daha sonra sentyabr ayında mən 700 manat almağa başladım. 2019-cu ildə isə mən qanunu imtihan verərək vəzifəm artdı, bölgə sorumlusu vəzifəsinə kimi yüksəldim. Ərazi verildi mənə Şirvan şəhəri. Şirvan şəhərində çalışmağa başladım. Yaşayış yerim Bakı şəhəri olmasına baxmayaraq ərazi bölündü və mənə Şirvan şəhəri verildi. Məsələn, dedilər ki, ərazin harada yerləşir, orada yaşamalısan. Dedim, heç bir narahatçılığı yoxdur. Getdim Şirvan şəhərində ev də tutdum. 3 ay orada işləyəndən sonra şirkətə xahiş elədim ki, bəs biraz ailə səbəbinə görə mənə nəzərə ala bilirsinizsə, alın, yəni mən Bakıya perivod edilmək istəyirəm. Transfer olmaq istəyirəm və fəaliyyətimə Bakıda davam eləmək istəyirəm, mümkündürsə. Dedilər, tamam, yaxşı oldu, baxarıq, eləyərik. Yanvar ayında mənə ərazi verildi. Bakı şəhəri Nardaranda yaşamama baxmayaraq mənə verdilər Siyəzən şəhəri və Qaradağ rayonun qəsəbələri, Ələt, Qobustan, Sahil qəsəbələrinin marketlərini, yəni mən baxırdım, mən nəzarət edirdim hamısına. İyun ayının 20-sində isə məni ofisə dəvət elədilər, yəni səhər soruşdum ki, nəyə görə çağırırsınız, deyir, gəl biləcəksən. Dedim, tamam, gəldim, oturdum ofisdə, mənim müdürüm Elnur Kərimov və İnsan Resursları əməkdaşı İzzət Kazımov və İdarə İşlər əməkdaşı Gündüz Əliyevin iştirakı ilə mənə qayıtdılar, dedilər ki, bəs 12 dənə maddə ilə Nizam-İntizam Komissiyasına sevki olunursan. Dedim, bəs niyə? Bəs sən uyğunsuzluq eləmişsən, deyirəm, nə eləmişəm, mənə göstərin hamısı. Göstərir ki, plan mağazanın oğurluq olub, sən ora nəzarət eləməmsən Siyəzən şəhərində. Lakin 2 aydır mən o mağazaya getmişəm, 2 aydır da mən yazıram, pozuram. İdarə işləri yazıram, IT departamenti yazıram, maillər yazılır ki, bəs mağazanın kamerası yoxdur, mağazanın interneti yoxdur, mağazada yoxlanış aparmaq mümkün deyil. Bunların hamısının sübutları var, hamısının yazıları var. Lakin səbəbi məndə bildilər ki, sən o mağazaya göyə yetəri qədər nəzarət etməmişsən, mağaza işçi oğruyub, işçi oğruyub, yəni bu 10 dəqiqəyə də ola bilər, 1 saada da olardı, bu oğruyub anını heç kim belə deyək də sığortalamayıb. Təhlükəsizlik kamerası yoxdur, yəni günahkar özlərinizin qarşısında mağaza işçisi mağazanı yoxlanır zamanı mən özüm aşkar elədim, baxdım ki, mən mənə qırıb baxdım. Mən kamera ustası deyiləm, bunları heç biri mən bilmirəm. Dəfələrlə yazılmağına baxmayaraq günahı məndə gördülər. Üzüm küçülü olduğuma görə mənə bunlar deyirlər ki, sən işdən çıxmalısan. Və
Mənim müdürüm məndən istəyir ki, bir dənə cədvəli götür, məni ayın 18-i göndər. Mən ama indi iş üçün olduğuna görə ayın 19-u göndərmişəm. Ama halbuki mənə bir dəfə dostu söz deməyib, bir dəfə mənə izahat yazdırmışdı buna görə. Yaddan çıxıb da indi burada nə var ki, əgər bu sənə vacibdirsə, sən insanlıq naminə zəng edib mənə deyərdin ki, Elvin, bu sənə lazımdır, bunu mənə göndər, sən, yəni bu vacib bir sənəddir. Lakin mənə deməyib, iki aydan sonra mənim qabağıma sənəd çaldı ki, sən yuvarı eləmişsən, üzü tüklü olmuşsan, plan mal, plan sayımda artıq gəlib. Aydındır, amma sizi elə bir maddə ilə çıxardır ki, sizin bütün kariyerinizi məhv edir. Və siz buna etiraz edirsiniz. Bəli, bəli, mən də... Hansı maddə ilə çıxardınız? Əmək məcəlləsinin 70-ci maddəsinin C bəndini mənə bular. Bular, bunlar mənə zəng elədilər ki, bəs gəl, burada boyu götür, deyirəm, niyə bəs? Deyirəm, bəs sənə 70-ci maddə vurur. Deyirəm, səbəb nədir? Yəni, bunların hamısının açıqlaması yoxdur mu? Mənə deyirlər ki, bəs sən git komissiya, hər şey yaxşı olacaq, sənin arxanda durmuşuq, sənə işsizlə şəratırlar. Mən ama bilməzdim ki, bunlar məni planlı şəkildə iş çıxışına bunları mənə göndəriblər. Almarket MMC-nin insan resursların şöbə rəisi Ramazan Tahirlə də mən bunu görüşmüşəm. Yəni, özünə də bunu müraciət eləsəz, özünüz də görəcəksiniz ki, bunların heç bir yalan deyil. Özü də mənə deyib ki, bəs səni sübəşər atırlar, böhtən atırlar, səni bəs pis deyirlər, rəhbəriyə yazırlar. Bəs sən gəl özünü təmizə çıxart ki, əlində olan materiallarla gəl ki, bəs sübut eləcək elə bir şey yoxdur. Dedim, tamam, laf əla, disiplin de sənin çox iyidir. Lakin iyunun 20-sindən düz, iyunun 20-sinə kimi, iyunun 9-una kimi mənə bunlar deyirlər ki, əlimizdə sübutlar var, vəziyyətin pisdir. Sən rüşvət almışsan, neynəmsən? Nizam-intizam komissiyasından sonra üzlər tamamilə dəyişildi. Yəni, deyəcəksiniz, niyə? Çünki mən yaxınlaşıram. Ramazan bəy mənlə görüşmür. Rasim Abdullayev adlı bir şəxslə görüşdüm. O da insan resursları əməkdaşıdır. Mənə qayıdıb deyir ki, biz deyir, ona deyir, əhəmiyyət vermirik. Yəni, rüşvətə deyir, əhəmiyyət vermirik. Deyirəm, mən başa düşə bilmirəm. Üzü tüklü olmaq, rüşvət almaqdan mı belə ciddi bir problemdir? Bir dənə cədvəli göndərmək, get bir gün gec göndərmək rüşvətdən belə, yəni çox mu ciddidir ki, siz rüşvəti ciddiyə almırsınız? Amma mənə burada durub deyirsiniz ki, sən işində mağazan interneti yoxsa hara baxırdın? Deyirəm, deyir, bax, oturup söhbət elədiyim otağın, yan otaqda IT departament var. Deyirəm, gəlin yaxınlaşaq, məndən gələn maillərə, yazılara mənim sözüm keçməyib. Mənim müdürümün sözü keçməyib. Onun da müdürünün sözü keçməyibsə, mağazaya gəlib interneti düzəltməyiblər, kameramı düzəltməyiblərsə, təbii ki, mağaza duracaq, oğrun eləyəcək, geyinti eləyəcək, hər cür hoqqadan çıxacaqlar. Ben bunu sübut eləyə bilmədim. Bir də Elvin Bey, bir sualım var. Siz biraz öncə danışılma zamanı qeyd elədiniz ki, sizə şərt qoyuldu ki, əgər ərzdə yazıb işdən çıxsanız özünüz, biz sizə bu maddəni şamil etməyəcəyik. Şamil etməyəcəksə dedilər, şamil edəcəksə dedilər, müxtəlif yerlərdən... Amma sizin çıxmağınızı tələb ediblər, da çıxın. Mənə deyirlər ki, mütləq işdən çıxmalısan. Deyirəm, niyə? Deyir ki, qərar çıxıb üst rəhbərin verdiyi tapşırığı yerinə yetirmədiyinə görə. 10 dənə maddədən orada yalnız 2 dənə və ya 3 dənəsini mən yerinə yetirməmişəm. Mənə töhmət də verə bilərdilər, şiddəti töhmət də verə bilərdilər. Amma... Yəni çıxarılmağınıza əsas yoxdur. Mənə deyilir ki, çıx, şirkət səndən işləmək istəmir. Mən də qalqım dedim ki, mən amma şirkəti istəyirəm. Şirkətlə işləmək istəyirəm. İstəmirsə mənə şirkət, mənə təzminatımı verirsin. Niyə? Çünki mənə bunlar 2 aydır. İndə qədər təzminat ödənilməlidir sizə, belə deyək. Mən 2 aydır mənə bunlar disiplin komissiyasına gedəndə, nizam-intizam komissiyasına öz hesabıma ərizə yazdırdılar. Dedilər ki, bir həftə 10 günə həll olunacaq, tarix qoymur. Hamısında məndə mailləri var. Ola bilərmi ki, bax, o təzminatı ödənməmək üçün belə şərlər atırlar sizə? Təbii ki, elədir. Çünki ortada müəyyən qədər bir məbləq var. O məbləği də mən bilmirəm. Əmək məcələsinin qanunları da məndə hamısı var. Araşdırıb hamısını mən baxacaq. Mən o 70-ci maddənin C bəndinə kimi mən özlərə də müraciət eləmişəm. Demişəm ki, mən sizin qabağınızı gəlib deməmişəm ki, yaxşı eləmişəm. Və yaxud da ki, müəyyən 50 min, 100 min manat oğuruyub deməmişəm ki, bunu mən yaxşı eləmişəm, haqq eləmişəm. Mənim üzüm tüklü olub, mən işimi çatdırmaq, iş yükünlə mənim yükləyiblər və mənim müdürüm, mənim rəhbərliyim durub mənə bir dəfə də olsun təlim keçməyib. Allah canlarına sağ eləsin, 2 nəfə şəxsin adını çəkmək istəyirəm. Vəfadar Behbudov, bir də Şəmsi Sadıqov. Mən ilk kariyeramı bölgə müdürü kimi bu iki şəxslə başlamışam.
Onlar mənə hər bir şeyi mənə öyrədiblər. Hamısını, yəni doğru nədir onu mənə deyiblər. Bəli, danmıram, mən ideal insan olmaya bilərəm. Səhvlərim olub da indi, yəni iş başında hamının başına iş gəlir. Lakin o insanlar mənə çəkib qırağa deyiblər ki, Elvin, sən bunu belə yazma, belə yazsan daha doğru olar. Şirkətin qaydası belədir. Sən belə getmə, belə get ki, düz yola gedə biləsən. Hamısı mənə izah ediblər. Lakin Elnur Kərimov mənə iş yükündən yalnız yükləyib yanvar ayından düz günahının 20-sinə kimi. Mən yəni, heç kimi belə deyək də, pis bir insan deyiləm mən. Mən burada gəlməmişəm mərdim əzarçılıq vermək. Sadəcə olaraq mən demək istəyirəm ki, səbəb nədir bunların hamısını mənim başıma eləmək? Sizin əsas istəyiniz budur ki, bu məsələ rəhbərlik tərəfindən, Azərsun Holding tərəfindən araşdırılsa. Bəli, əgər həqiqətən bu məsələ rəhbərliyə, Ahmet Gözələ əgər çatıbsa, mən düşünürəm ki... Nədir adı? Ahmet Gözəl. Ahmet Gözəl, aha. Bəli, bizim şirkətin prezidentidir, belə deyək, patron. Azərsun şirkətini. Azərsun şirkətlə qurdu, bəli, patron. Yəni, mən istəyirəm ki, mən 2 ay təzminatım ödənilsin, mənə alladıblar, öz şokuma... Məzuniyyətə göndərdilər. Bəli, 5 gün, 10 gün deyiblər, lakin 2 ay çəkib. Mənə dedilər, qərar çıxmayıb. Mən burada yaxınlaşmışam, buran şirkətin mərkəz insan resursları şöbəsinə yaxınlaşmışam. Bahadır bəydadır. Mənə deyib ki, pandemiyaya görədir. Deyirəm, nə pandemiyaya görədir? Nə? Pandemiyaya görə nə var? Mənə deyir ki, qərar yoxdur. Sonra deyir ki, qərar var, amma təsdiqlənməyib. Sonra deyir ki, qərarın hələ təsdiqlənəcək. Daha sonra yaxınlaşdım, Leyla xanım adında bir şəxsə, köməkçidir dedilər. Mənə qayıdıb dedi ki, sənin qərarın iyul ayının 9-u mu, 10-u mu çıxıbmış? Lakin hər hansısa bir kiminsə bir səhvinə görə məlumatlar gəlməyəndə axı təsdiqə getməlidir, bilər-bilər. Mənə deyə təsdiqə gəlməyib. Mən də geriyə göndərmişəm və sonra həmin xanıma düz, demək olar ki, bir aydan sonra göndəriblər ki, bu adamın iş çıxış məsələsini təsdiqləyin. Mənə nə adiyyatı var? Mən deyinəməliyəm ki, kimsə bir səhv edibsə, mən 2 ayda evimə bağlamaq qulaqlara bildirəm. Təbii ki, onlara maraqlı deyilir. Mən buranın hamısı olaraq demişəm, WhatsApp-da yazmışam, qaynar xəttə də müraciət eləmişəm. Halbuki qaynar xəttə mən düşünürəm ki, qaynar xəttə oturan şəxs heç bir araşdırma aparmır. Sadəcə olaraq deyir ki, filan kəs bir söz deyib, cəmiyyət komitəsi cavablandır. Dalıca düşmür qaynar xəttə. Yəni, sifarişi icra edir. Hə, sifarişi icra edir. Qaynar xəttə dalıca düşsəydi, mən gəldim burada, buradakı posta da girişlərə yaxınlaşdım. Zəng edib qaynar xəttə deyir, mənim 7 ay əmək haqqım kəsilib. Mənə deyir, get harası deyirsə müraciət elə. Mən müraciətimi bildirmişəm Dövlət Sosial Müdafiə Nazirliyinə, Dövlət Əmək Müfəttişliyinə, Mehriban xanım Əliyeva telegramımı da yazmışam, yazılı sürətdə göndərmişəm. Bu necə ola bilər axı? Cənab prezidentin o boyda sərəncamı var, fərmanı var ki, pandemiya dövründə işçilər heç biri sıxılmasın, işçilərin iş şəraitini yaxşı verin, işçiləri işdən çıxartmayın. Mən demirəm, mən yenə deyirəm, ideal bir insan olmasam da, mən axı o 70-ci maddənin C bəndinə layiq bir insan da deyiləm. Barmağın qatdalasın bir şəxs ki, məndən əgər narazıçılıq varsa, həmin an mən hər şeyi boynuma alaram. Hər cür mənə şərlər, böhtanlar atır, işçilər səndən şikayət eləyir. Bütün işçilərin Azərbaycan Respublikasını demək olar ki, Şimal Canıq bölgəsinin hamısında işləmişəm. Maraqlana da bilərlər ki, mən necə işçi olmuşam, necə işləmişəm. Lakin prezident, mən görürəm ki, prezidentin sərəncamın bu şirkət bəlkə də icra eləsə, şirkətin nəzdində Almarketdə, belə deyək də, bardaqdır. Yəni, şirkət bunu icra eləmir. 6 aydır mən dəfələrlə müraciət eləmişəm. Mən Nardaran qəsəbəsində yaşayıram. Mənim ərazimi ya verin Siyazan şəhəri, ya da verin Qaradağ rayonunun bölgələri. Çünki çatdırmaq olmur. Qaradağ da başa düşmədilər. Mənim də tələbim odur ki, mən buna etiraz eləmək istəyirəm. 70-ci maddənin C bəndi. Mən 7 ay kəsilmiş əmək haqqım ödənilsin. Mən 2 aydır mənim bunlar havada saxlayırlar. 10 gündür olmaq yerinə 2 ay mənə dedi Allahdır. Mənim təzminatım verilsin və mənim 70-ci maddə C bəndi silinsin. Aydın, hal-hazırda Azərsun Holding-in qarşısındayıq və məhz burada çəkiliş etməyimin səbəbi də budur ki, bu holding burada yerləşir. Ona görə bax, burada çəkiliş apardım ki, eyni zamanda göstərək. Demək, Elvin Zeynalov, bax, bu gənc 3 ilə yaxındır ki, bu holdingin nəzdində olan Almarketdə satış müdürü, bölgə üzrə satış müdürü, bölgə müdürü işləyibdir. 3 il ərzində, yəni çox belə ciddi nöqsanları olmayıbdır. Olsa da belə çalışıb ki, həmən nöqsanları aradan qaldırsın. Amma bu günləri bildiyi etdiyi kimi ona qarşı böyük haqsızlıq olunur. Və harada müraciət edirsə, bu holdingin tərkibində təbii ki, onun qaynar xətti var 120.
hara müraciət edirsə eyni sözləri eşidir. Amma onun əsas tələbi, əsas istəyi və məqsədi budur ki, bu şirkətin rəhbəri Əhməd Gözəl, mən bu şirkətin Türk vətəndaşıdır, onun səsini eşitsin və bu gəncin müraciətinə, ona olunan haqsızlığa doğru düzgün baxılsın, əmək məcəlləsinin o pozulmuş qanunları bərpa olunsun. Çünki elə bir maddə ilə çıxardırlar ki, bu gənci, öz ailədə bir övladı var, elə bir maddə ilə çıxardırlar ki, bu başqa bir yerə o əmək kitabçasını verib işə düzələ bilməyəcəkdir. Yəni, bunun bütün kariyerasını məhv edirlər, özü də heç bir ciddi nöqsanlar olmuyor. Mən də buradan çəkdim, yayınladım ki, bax bu gəncə dəstək olaq, bunun obyektiv işinin araşdırılmasına yardımcı olaq ki, həmən o maddə aradan götürülsün, dəyən təzminat ödənilsin, 2 aydır havada da həmən o maaşını alsın, ən əsası haqq və ədalət bərpa olunsun ki, və biz də görək ki, bəli, ədalət haqq qələbə çalır. Daha kiminsə sifarişi, kiminsə göstərişi də yox. Təşəkkür edirəm izlədiyiniz üçün. Paylaşın ki, yəni heç olmasa bu şirkətin rəhbəri, aidiyyatı qurumlar həmən bu gəncin səsinə səs versin.